Məmmədovun yanına gəldim. O mənə bildirdi ki, 50 müddəti təyin olunması üçün 1500 manat pul verməlisən. Kanalımıza müraciət edən baş redaktor Yaşar Rəsulov bildirir ki, o 2005-ci ildə 7 ağır xəstəlik diaqnozu ilə 2-ci qrup 50-lik təyin edilib. 2021-ci il aprelin 21-də onun pensiyası kəsilib. Bununla bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Mərkəzinin rəisi Mətanət Məmmədovaya müraciət edib. Mətanət Məmmədova isə müddətsiz 50-liyin təyini üçün ondan 1500 manat pul istəyib. Bu pulu ödəyə bilməyən redaktor aidiyyatı qurumlara müraciət edərək bu qanunsuzluqların qarşısının alınmasını və ona köməklik edilməsini xahiş edir. Mən Rəsulov, Yaşar Rəsuloğlu, baş redaktor. Telefon nömrəm 051-567-4847. Hörmətli Kanal 13-ün izləyiciləri və Kanal 13-ün kollektivi. Mən sizin kanal vasitəsilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına və Azərbaycan Respublikasının birinci vitse-prezidenti xanım Mehriban Əliyevə müraciət edirəm. 2005-ci il tarixdən 7 ağır diaqnozu xəstəliklə mənə 2-ci qrup 50 dərəcəsi təyin olunur. 2016-cı ildə təkrarən məni komissiya çağırdılar və 50-liyim təsdiq olundu. Mən düşünürdüm ki, 10 ildən sonra 50-lik müddətsiz təyin olunur. Lakin gerisini başa düşməmişəm. 2021-ci il, aprel ayın 21-də mənim təyin olunmuş pensiyaya kəsildi. Mən Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında ekspertiza və rehabilitasiya xidmətinin rəisi Mətanət Məmmədovun yanına gəldim. O mənə bildirdi ki, 50 müddəti təyin olunması üçün 1500 manat pul verməlisən. Xanımın tələb etdiyi pul məndə yox idi və mənə bildirdi ki, onda təkrar forma həssi 8 alıb bizim xidmətə göndər. Mən Mincəçevi şəhər mərkəzi xəstəxanasına gəldim. Xəstəxananın baş həkimi Eldar Kərimov və Poliklinika şöbəsinin Kərim adlı müdiri forma 88 vermək üçün 1200 manat pul tələb etdilər. Mən həmən pulu da onlara verə bilmədim və gəlib xəstəliklə əlaqədar Respublika Kardioloji İnstitutundan həkim komissiyasının rəyin aldım. Baş həkim Eldar Kərimov və Poliklinik Şöbəsinin Kərim adlı müdiri həkim komissiyasının verdiyi rəylə hesablaşmadılar. Yalnız pul verildiyi tədbirdə mənə forma 88 verəcəyini bildirdilər. Mətanət Məmmədovanın, Eldar Kərimovun və Kərim adlı həkimin əməllərinə əlaqədar Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına, Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevaya 1400-dən çox ərizə və müraciət ünvanlanmışam. Çox-çox təəssüflər olsun ki, adət üzrə müraciətlərim Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə, təbibimin rəhbəri Ramin Bayramlıya və Tibbi Sığorta və Dövlət Agentliyinin direktoru Zaur Əliyevə göndərilir. Onlar isə Konstitusiyanın, qanunların, vətəndaşların qarantı olan ölkə prezidentinə ünvanlanmış ərizələri çırıb atırlar, onlara heç bir münasibət bildirmirlər. Möhtərəm Prezident, hörmətli Mehriban xanım, mən sizlərə müraciət edirəm. Siz hər bir Azərbaycan vətəndaşının qarantısınız. Mənim pensiyamın təyin olunmasına, mənə pulsuz forma həssə 8 verilməsinə köməklik göstərəsiniz. Çünki bu harırlanmış məmurlar vətəndaşı yox, ancaq öz şəxsi mənafelərini, ciblərini düşünürlər. Hal-hazırda hər bir Azərbaycan vətəndaşının da onların tələb etdiyi pulu yoxdur və onların tələb etdiyi pulu onlara verə bilmirlər. Diqqətinizə görə çox sağ olun, minnətdaram.